وَكَذَلِكَ جَعَلْنَاكُمْ أُمَّةً وَسَطًا لِتَكُونُوا شُهَدَاءَ عَلَى النَّاسِ وَيَكُونَ الرَّسُولُ عَلَيْكُمْ شَهِيدًا. Deməli, etikaf, yəni insanın Rəbbi ilə əsas tək qalmasıdır. Əl-i'tikaf beytul məşəl və umqul iman. Yəni etikaf, yəni hissiyatlar evi, imanın dərinliyi və doğru şəkildə insanın Rəbbinə yönəlməsi və qəribliyin şirinliyidir. Qürbətdə qalmağın, yəni tək qalmağın şirinliyidir. Və etikaf, yəni qapıda davamlı şəkildə durmaq və sadiq insanın halıdır. Fəinnəhu matlabun raisun yəhtəcu fi həyati. Və sadiq insanın həyatında ən böyük, demək olar ki, mətləbidir, istəyidir. Çünki insanın qəlbində elə bir dağınıqlıq vardır ki, onu başqa şey düzəltmir, yəni yığmır. O dağınıqlığı yığan insanın bütövlüklə Allaha yönəlməsidir. Və həmçinin qəlbdə elə bir ehtiyac vardır ki, o ehtiyacı aradan qaldıran, yəni insanın Rəbbi ilə ünsiyyət tapmasıdır. Rəbbi ilə münasibətdə, müamilədə olmasıdır. Həmmül həyat və kəbəduhə, şətətül qalbi və təfərruquhu, məsətül təamül müənnəs və dünya, kullu dəlik yəcəl insan yətuqu ilə xalvətin xasinə. Və ümumiyyətlə, yəni həyatın, yəni insanın bu yaşayışında olan dərddir, çətinliklərdir və qəlbin dağınıqlığıdır və həmçin insanlarla davranışda olan müəyyən problemlərdir. Bütün bunların hamısı insanlar nəyi tələb edir? O təkliyə çəkilməyi tələb edir ki, və o təklikdə, o qalada qalaraq Rəbbi ilə tək qalsın. Yəcəl insan yəştəqü ilə ləhadat, yətəxəlləsu fiyhə min kulli şey. Və həqiqətən insanda, yəni o şov, istəklər yaranır ki, o müəyyən anlara ki, o anlarda hər bir şeydən xilas olsun, hər bir kəsdən uzaq olsun. Və yəcdəmi'u həmmu qalbi və kullu məşairihi və əhəsisi bəl və kullu həvasi aləllahi vəxtə. Və istəyir ki, qəlbi bütövlüklə və qəlbində olan bütün hissləri Allaha yönəlsin. Və fərhatu itikaf Ramazan limən aradə ən yəqtənimə fursatul furas. Həqiqətən bu etikafın sevinci Ramazan ayında olan, yəni kim qənimət əldə etmək istəyirsə, bu fürsətlərin fürsətidir. Fə innəhu yaxussul əşl əvaxir. Yəni etikaf son 10 gecəyə, 10 günə aiddir. Və bu gecələrdə hədiyyələr vardır və o qədər nemətlər vardır ki, şükrə ehtiyac var. Və ləkə fi rasulillah usvə. Və sənin üçün də Peyğəmbər s.ə.v nümunədir. فإن هذه الخلوة فترة إعداد وتهيئة وتدريب لأحد عشر شهرا قادما. Deməli, bu təklik nədən ötürüdür? Yəni, qabaqda gələn 11 ay üçün bir hazırlıqdır. Yəni, etikaf, ondan sonra gələn növbəti Ramazana qədər olacaq 11 ay üçün olan bir hazırlıqdır. قال بعض أصحاب التفاسير عند الكلام على خلوة النبي صلى الله عليه وسلم في غار حراء كلاما نفيسا عن قل هنا بنصه نتأمله ونستفيد ما يمس قلبك منه. لبعض تفسيرçiler Peygamber sallallahu aleyhi ve sellem'in Hira mağarasında tək qalması haqqında müəyyən qiymətli sözlər söyləmişlər. Onları inşallah götürək. وكان اختياره صلى الله عليه وسلم لهذه العزلة طرف من تدبيره الله له. Peyğəmbər sallallahu aleyhi ve sellemin bu üzləti, yəni təkliyə çəkilməsini seçməsi, yəni Allah Teala'nın ona olan o tədbirinin bir hissəsi idi. لِيُعِدَّهُ لِمَا يَنْتَظِرُهُ مِنَ الْأَمْرِ الْعَظِيمِ. Və bununla Allah Teala qarşıda olacaq o əzəmətli iş üçün onu hazırlayırdı. فَفِي هَذِي الْعُزْلَ كَانَ يَخْلُ إِلَى نَفْسِهِ وَيَخْلُسُ مِنْ زَحْمَةِ الْحَيَاتِ وَشَوَاغِلِهَا الصَّغِيرَ. Yəni bu üzlətdə, yəni bu tək qaldığı zaman nəfsi ilə tək qalır və həyatın izdihamından və o məşğuliyyətindən ayrılırdı. وَيُفَرِّغُ لِمُحِيَّاتِ الْكَوْنِ وَدَلَائِلِ الْإِبْدَاعِ وَتَسَبُّحُ رُوحِهِ مَعَ رُوحِ الْوُجُودِ وَتَتَعَانَقُ مَعَ هَذَا الْجَمَالِ وَهَذَا الْكَمَالِ. Yəni tək qalaraq və bu kainatın, yəni gözəlliyi haqqında, yəni düşünür və tətəamələ məl həqiqətül kubra və ən böyük həqiqət haqqında yenə davranır
ve tumarrin ala taamul maha fi idraki ve fahm ve bütün bunların hamısını düzgün şekilde başa düşmeye çalışır. Ve la budde li ayi ruhin yuradu laha an tu'thira fi waqi'il hayatil beşeriyye fe tuhawwilaha wujhatan ukhra la budde li hada'r ruh min halwa ve uzla ba'd'el vakt. Demeli yani o ruhun hakikaten yani ucalması için bu cür tek kalması müəyyən vaxt üzlətə çəkilməsi labüddür. Və yəni yerdə olan o məşğuliyyətdən, yəni səsküydən ayrılması və hər bir yəni insanların böyük və kiçik dərd yəni işlərindən və ya dərd-qəmindən uzaqlaşmasıdır. Labuddə min fətratil təəmmül və tədəbbür və təəmmül ma'al kavnil kəbir və haqa'iq taliqə فالاستغراق في واقع الحياة يجعل النفس تأله وتستنيم له فلا تحاول تغييره أما الانخلاء من فترة والانزال عنه والحياة في طلاق كامل من أسر الواقع الصغير مهيئة yani vücut təkliyə çəkilməyin yani oldukça yani büyük yani faydaları vardır. Ve böylelikle diye Allah Teala peygamberini sallallahu aleyhi ve sellemi bu büyük emanet için bu cür hazırlamıştır. Dəbbərə ləv hədil üzlə qablə təklifi bir risalə. Hətta o risalətlə mükəlləf olmazdan əvvəl, 3 il əvvəl artıq, yəni bu cür Peyğəmbər s.ə.v. Hira mağarasında qalxardı. Yantaliqu fi hədil üzlə şahran minə zəmən. Yəni bir ay bu cür üzlətə çəkilər. Və yətədəbbər mə vəra əl-vücu min qeybin məknun. Bu kainatın, yəni arxasında olan qeyb haqqında düşünər. Hatta yahina mev'idu ta'amul ma hada'l gayb ve nihayet artık o gaybla onun davranacağı vakt gelip yani çatır. Laqad kana mihwar hayatir rasul sallallahu aleyhi ve sellem er-raisi ibadatullah azza ve celle. Yani peygamber sallallahu aleyhi ve sellem'in bu hayatında olan esas yani meyarı əməli Allah'a ibadət idi. Fəhvə xeyrun mən abadallah azza və cəfi hədəl kon. Yəni, bu kainatda ən uca ibadət edən Peyğəmbər sallallahu aleyhi və səlləmdir. Fəkənə ləhu ibadətü l-yəvmi əlləti kənə yuvazibu aleyhə. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin gündəlik etdiyi, davamlı şəkildə etdiyi ibadətləri var idi. Fərz ibadətlər, nafilə ibadətlər, 5 namaz, sonra ətrafında olan ratibələr, duha namazı, gecə namazı, xəstəni ziyarət etmək, və insanların ehtiyaclarını ödəmək və digər gündəlik olan işlər, əməllər, ibadətlər. Və qad kənət ləhu ibadət usbu'iyyə və həmçinin həftəlik ibadətləri var idi, birinci və dördüncü günü orucları və cümə namazı. Və illik ibadətlər var idi, Ramazan orucu və Ramazan ayında olan gecə namazı və Ramazanın son 10 günündə etikafa girməsi idi. Və kullu həzihil umur ət-təəbbüdiyyə əlləti kənə yəhyə bihə sallallahu aleyhi və səlləm ləhə təvcihətuhə ət-tərbəviyyə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm o yaşadığı gündəlik, həftəlik və bu illik ibadətlər bunların hər birisinin tərbiyəvi yönətmələri vardır. Bunun hamısının insanın həyatına təsir edən tərbiyəvi təvcihəti, yəni yönətməsi vardır. Lidəlikə kənə lizəmin alə muslim mağrifətü təvcihət tərbiyəviyyə və buna görə də hər bir müsəlmana və bu cür tərbiyəvi nəsiyyətləri bilməsi labüddür. Peyğəmbər s.ə.v. müxtəlif ibadətlərində olan hətta yəstati əl-əməl alə nəhci rəsulilləhi s.ə.v. və bununla Peyğəmbər s.ə.v. mənhəci üzərində, yolu üzərində ibadətləri yerinə yetirməyə bacarsın. Liənnəhul qudvə. Çünki o bizim hər bir işimizdə nümunəmizdir. وَالْاِتِكَافِ عِبَادَةٌ لَيْسَ كَغَيْرِهَا مِنَ الْعِبَادَةِ Yəni, etikaf elə bir ibadətdir ki, yəni başqa ibadətlərdən fərqlidir. Və nə deməkdir? İnsanın başqa şeylərdən qırılaraq, yəni bütövlüklə Allaha yönəlməsidir və dünyanın ləzzətlərini həcr etməsi, tərk etməsi, əlləti təqtaridu adətə sumu və ruh, hansı ki, dünya ləzzətləri adətən o ruhun ucalmasının qarşısını alır. Və sıləl mütəkəlm ilə billəhi min əcli təhqiqə əssafa ruhu və həmçinin tam şəkildə Allahla əlaqəni həyata keçirməyə, gücləndirməyin qarşısını alır, hansı ki o dünyavi ləzzətlər və buna görə də onu doğrultmaq üçün, əlaqəni gücləndirmək üçün etikafın böyük təsiri vardır. Fəlcənibir ruhi fi şər'i və vazifətihi əl-raisiyyə icadu sılə müstəmirra beynəl abdi və xaliqihi əzzə və cəllə. Deməli, şəriətdə ruhun əsas, yəni rolu, vəzifəsi
daimi şəkildə insanın xaliqi ilə əlaqəsini yaratması və gücləndirməsidir. Əlləti teşmelu həyat hədəl insani bi kulliyyət, hansı ki bu bütövlükdə insanın həyatını əhatə edir. Və bununla insan nə etməli? Rəbbinin rizasını qazanmağa çalışmalı və haqq yola, şəriətə tabi olmalı. Və tənqatıyo hədisilə ruhi ində inhiraf hədəl insan ən ibtiqa mərdat illə. Deməli, bu ruhun Rəbbi ilə olan yəni, əlaqəsi nə vaxt qırılır, nə vaxt ki insan yəni, Allah rizasını istəməkdən yayınır. Və bu şəriəti tətbiq etməkdən yayınır, onda artıq əlaqə qırılır. Və təudu bi avdətil insani iləyhə. Və fil itikaf fursa kəbira li təhqiqi hədi sılal müstəmmirə. Və buna görə də bu itikafda bu daimi, yəni qulun Rəbbi ilə arasında olan münasibəti doğrultması üçün, davamlı şəkildə həyata keçirməsi üçün böyük bir təsiri var və böyük bir fürsətdir. Və lidəlikə li yətəvaffərə buğyatu mardatil əzə və cəl və attibai şəbihi təbarəkə və tealə bi sura müstəmmirə əsnəl itikaf və cəvanib tərvəviyyə لسنة الاعتكاف لا تنحصر في تربية النفس على تحري ليلة القدر أو في تربية جانب الروح. Və buna görə də həqiqətən yəni bu etikaf əgər düzgün şəkildə həyata keçirilərsə Allah Taala'nın rizasını qazanmaq və razılığını qazanaraq əməl etmək və həmçinin şəriətinə tabi olmaq və bunu davamlı şəkildə yerinə yetirmək üçün böyük səbəbdir. وعندما تعمل التربيه الاسلاميه على الوصول بالانسان المسلم الى درجه احسن كان لابد ان تعيرها السنه جل اهتمامها وتعمل على ترسم خطا النبي في احواله. Deməli bu tərbiyəni insanı doğrultması üçün mütləq yəni sünnəni yerinə yetirməli və həmçinin peyğəmbər sallallahu alayhi ve sallamın addımlarını düzgün şəkildə addımlarına getməlidir. ولا أدل على ذلك من أنه قد ورد عن أبي سلمة الخدري قال بينما رسول الله يصلي بأصحاب إذ خلع عليه فوضعهما عن يسار. يعني أبو بيغمبر صلى الله عليه وسلم getirir. Peygamber sallallahu aleyhi ve sellem namaz kılarken birden ayakkabılarını çıkardır. Ve sahabeler de bunu görerek sahabeler de ayakkabılarını çıkardırlar. Namaz bittikten sonra Peygamber sallallahu aleyhi ve sellem buyurur ki "Mâ hamalakum alâ ilqâikum ni'âlekum?" Yani siz ayakkabılarınızı çıkarmaya sizi vâdar eden ne oldu? Ne hansı sebepten siz çıkarttınız? "Kâl ru'aynaka alqayta ni'âlek fe alqayna ni'âle." Ve biz gördük ki sen çıkarttın, biz de çıkarttık. Ve Peygamber sallallahu aleyhi ve sellem der ki Cebrail aleyhisselam bana gelip haber verdi ki yani benim ayakkabımda gazir yani bir çirkin bir şey var idi. وقال صلى الله عليه وسلم إذا جاء أحدكم إلى المسجد فلينظر فإن رأى في نعله قذرا أو أذى فليمسحه وليصلي فيهما. Bəs başqa rivayətə gəlir ki, sizdən biri məscidə gəldiyi zaman ayaqqabısına baxsın və əgər orada həmin çirkabdan varsa yerə sürsün və sonra onunla namaz qılsın. Yəni bu, yəni nəyə dəlildir? Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bütün işlərində, yəni tabeçiliyə dəlil. Nə qədər tabeçilik, yəni əməllərdə olarsa və nə qədər sünnəyə müvafiq olursa əməllər və bir o qədər də orada bərəkətin hasil olmasına və eyni zamanda əməlin qabul olmasına, yəni səbəbdir. Deməli, etikaf güclü sünnətlərdən sayılır. Yəni fərz deyil. Etikafa girmək sünnə müəkkədə. Peyğəmbər sallallahu əleyhi və səlləm yəni bunu həyatı yəni boyu davam edib ba'da hicrəti Peyğəmbər Mədinəyə gəldikdən sonra bunu buraxmayıb. Vaqad hucirat hədi sünnə və qeyr minə sünnə nəbəviyyə. Bu sünnə və digər sünnələr də bir çox yerlərdə artıq tərk olunmuşdur. Çox təəssüf olsun.